dört bina tikilip hazırdı. Her şey tikilip hazırdı. İki ilde de vermirler. İki ilde tikilip hazırdı vermirler. Ben talep edirim benim binamı, benim evimi, benim parsiramı versinler. Kimin elimizde de mətbuat katibi gelip deyip ki, kimin elimizde de Mart, Aprel ayına bina təhvil veriləcək. Kimin elimizde de. Kimin 21. ilin avqust ayında mesaj gelip ki, asarları gelin götürür. 7, 8, 1, 2 binada. Bəzi sakinlər gəliblər, məndən var, çox sakin. Yəni, gəliblər 950 manat şirkətə pul ödəyiblər, av şirkətində ki, sayğac pulları. Amma o, həmin ödəyən sakinlərdən komunal pulu da yazılıb. Amma təmirə icazə verilmirlər. 1, 2, 7, 8, 2015-ci ildən mənzil almışım. Pul ödəmişim 2015-ci ildən. Artıq 7 ili keçib. Amma hələ mənzili ala bilmirik. Yarım saat durmuşum burada. Bir nəfər çıxıb deyim ki, niyə gəlirsiniz? Çıxan da deyir ki, gözləyin, kimsə gələcək. Ahirdə və sonuncu ilə boya bura gəldi. İki ayda sonra gəldik, həmin adamlar deyirlər ki, o adamlar çıxıb gəlir, biz təzə gəlmişik, bizim xəbərimiz yoxdur, biz ilə sonra başlayırıq tikintiyə. 16-cı ildən pul vermişəm, ev almışam. 18-də deyirlər, hazır olacaq. 22-ci ildir da, üstündən 6 il keçib, hələ 8 mərtəbə qalxıb, cəmi cümlə, 9 mərtəbə qalxıb, hələ 9-10 mərtəbəsi qalıb. Belə gedişəm, belə çıxır ki, biz hələ 10 ilə gözləməliyik. İlə bir etaj verirlər, ilə bir etaj. Bugün müxtəlif zamanlarda Ağav Park yaşayış kompleksindən ev almış vətəndaşlar mənzillərinin təhvil verilməməsi səbəbilə Ağav Park baş ofisinin qarşısında etiraz aksiyası keçiriblər. Aksiyadan sonra Ağav Park rəsmi Facebook səhifəsində məsələ ilə bağlı açıqlama verib. Stat. Aidiyyatı qurumlar tərəfindən bu və ya başqa şəkildə yaradılmış süni problemlərə baxmayaraq, Ağav İnşaat inşaat öhdəliyində olan bir neçə binanın tikintisini sonlandırmışdır. Hal-hazırda son tamamlama işləri gedir. Kommunikasiya xətlərinin qoşulması prosesi getdiyi bir məqamda bir qrup şəxsin bu şəkildə toplaşmasını təəccüblə qarşılayır və bunu hansısa formada işimizə maniyyə kimi qiymətləndiririk. Halbuki həmin şəxslərə fərdi qaydada dəfələrlə məlumat verilmiş, mövcud vəziyyət izah olunmuşdur. Bir daha bəyan etmək istəyirik ki, şirkətin mövcud vəziyyəti və potensialı barədə bütün istiqamətlərdə aidiyyatı qurumlarla koordinasiya halındayıq. Həmçinin baş verənlərin obyektiv şəkildə araşdırılacağına ümid edirik. Statın sonu.